Biz Azərbaycan xalqı olaraq deyəsən ölmədən hesabat veririk. Səidə Bəkir qızı, özü də özünü təqdim etdiyi kimi jurnalist Səidə Bəkir qızı. Mən jurnalistəm, bir mövqe sərgiləyirəm qardaşım. Öncəliklə jurnalist mövqe sərgiləmir. Jurnalist işıqlandırır məsələni, mövqeni xalq sərgiləyir. Səidə xanım, siz ən yaxşısı bir dreskod təyin eləyin. Biz Azərbaycan xalqı olaraq Səidə Bəkir qızı dreskodunu daşıyaq. Həm siz rahatlaşın, həm biz rahatlaşaq. Belə ki, soyunana lütləndi deyib tənqid atəşinə tutursunuz. Daha çox bürünənə qara çadralılardır, nə bilim satqındılar, şpiyondular və s. Amma yenə də siz daha adekvat nitq nümayiş elətdirirsiniz. Şəfəq Qədirlidən fərqli olaraq cəm şəklində demirsiniz. Deyirsiniz ki, bəzilərinə şamil eləyirəm, hamıya şamil etmirəm bunu. Bunun üçün də təşəkkür eləyirəm və qismən sizlə razıyam bu mövzuda. Biraz müasir geyinən hicablıya deyirsiniz ki, bu hicabın haqqını verməlisən, nə bilim, qaşını belə düzəldir, dodaqlarını belə şişirdirlər. Biz necə geyinək, necə davranaq ki, sizi qane eləyək? Baxın, öncəliklə qadınlar fitri olaraq geyinməyə, bəzənməyə meyilli məxluqlardılar. Hələ indiki zəmanədə cəmiyyətdə gözəllik standartları biraz dəyişibdir və istənilən bir xanım, istər hicablı, istər hicabsız düşünür ki, yoldaşım çıxır cəmiyyətdə gözəlliyi belə görür, bu formada görür, niyə gəlib evdə məni tör-töküntü görməlidir, qoy elə məndə görsün və s. Bu mövzuya da toxunmayacağım. Yəni, daha dərinə getməyəcəm. Amma sizə bir sualım var. Ulvira xanımın sizdən aldığı müsahibəni dinlədim. Siz məcburi köçkünlər haqqında deyirsiniz ki, qorxub qaçdılar. Hətta Ulvira xanım təkidlə orada deyir ki, onların silahı yox idi. Hətta o silahları da yığılmışdı onların. Deyirsiniz ki, qalıb lazımdırsa ölməli idilər. Olsun. Heç düşünmədinizmi ki, o şəxslər, o kişilər ailəsini götürüb oradan qaçanda düşündülər ki, mənim silahım yoxdur, onsuz da məni öldürəcəklər. Arvadımı, qızımı əsir götürüb namusuma, qeyrətimə toxunacaqlar. Başlarına olmazın oyunlarını gətirəcəklər. Xocalı soyqırımı buna bir nümunədir. Hətta deyək, heç bunu düşünmədilər, qorxdular. Axı, bu qorxan da sizin xalqınızdır. Ay Səidə xanım, mən çox araşdırdım YouTube kanalında, digər saytlarda, axtarış kanallarında və mən sizin, bəlkə də var, amma mən sizin bir dənə də olsun, istər müharibə dövründə, istər dinc dövrdə, bir dənə də olsun Xocalı soyqırımını dünyaya çatdıracaq bir video çarxlarınıza rast gəlmədim. Bəlkə də var, varsa göndərin. Halbuki bu sizin səs tembrinizə, o həyəcanlı danışıq tərzinizə, tənqid qabiliyyətinizə çox uyğun olardı. Bölgədə separatizm haqqında, Azərbaycanın ərazi bütövlüyü haqqında heç bir video çarxa rast gəlmədim ki, bir jurnalist kimi səsinizi dünyaya çatdırmaq istəyəsiniz. Və yalnız xalqınızı pislə, bir dəfə erməniləri, tutduqları əməlləri pisləyən bir video çarxlara rast gəlmədim. Yalnız xalqınızı pislədiniz. Yəni, bu xalqın heç mi yaxşı tərəfi yoxdur? Yəni, bu xalqın bir danışın pandemiya dövründə Azərbaycan xalqı necə birləşdilər? Kasıb belə öz boğçasını açıb axırıncı qəpiyinə qədər başqalarınla böldür olsunu. Müharibə dövründə necə birləşdilər? Yəni, bu xalqın yaxşı xüsusiyyətləri var. Özünüz də Avropada olmusunuz. Görmüsünüz ki, yolda bir adamın ürəyi getsə, heç ona yaxınlaşan olmur. Amma bir 5 gün qabaq Neftçilər metrosunda bir gənc qız sudruğa keçirtdi. Bilirsiniz, başına nə qədər adam yığılmışdı. Biri əlini masaj eləyirdi, biri su alıb gətirirdi, biri nə bilim iynə bataqı. Heç mi bunların yaxşı xüsusiyyətini tapmırsınız ki, bir iki dənə də gözəl xüsusiyyətlərini danışasınız bu xalqın? Harada sizin video çarxınız rastımıza çıxır, ancaq tənqid. Sanki bilirsiniz artıq necə, mən sizi görəndə xəyalıma nə gəlir? Sanki haqq hesab günüdür, qiyamət günüdür. Və biz Sirat körpüsündən keçirik. Orada sorğu-sual mələyi kimi Səidə Bəkir qızı dayanıb. Bunu niyə belə elədin, onu niyə elə elədin və s. Biz Azərbaycan xalqı olaraq deyəsən ölmədən hesabat veririk. Və sonda sizə bir söz demək istəyirəm. Mən yaşda sizdən yəqin ki, çox böyük olaram, Səidə xanım. Allah Jirinovskiyə rəhmət eləsin. Amma biraz da bu xalqın yaxşı xüsusiyyətlərindən danışın. Gəlin insaflı olaq.
o tənqid elədiyiniz xanım ki var, yəni heç xoş olmadı. Bəli, nitqinizdə təhqirə yol açmırsınız, amma yalnız sözləri nəzərə alsaq. Burada biz səs intonasiyasını, sözün deyiliş tərzini, mimikaları, hətta bir xanımın həyat yoldaşının adını çəkərək onun həyat yoldaşını manipulyasiya etmək, yəni xalq sənə bilirsən necə baxır, sən necə baxırsan arvadına? Yəni bunlar biraz tənqiddən ötə bir şeylər. Azərbaycan kişisində bilirsiniz nə qədər Rusiyada yaşasa da, Avropada yaşasa da müəyyən bir hisslər olur. Yəni o xanım pandemiya dövründə nə qədər kömək eləmişdi insanlarımıza. Rusiyada yaşayan Azərbaycanlılara nə qədər yardımlar eləmişdi. Bir dəfə də yaxşı xüsusiyyətlərini danışında bu millətin. Xahiş edirəm sizdən. Diqqətiniz üçün təşəkkür edirəm.